Salam, bugün sizlere orta məktəb və ali məktəb arasında fərqləri anlatmaq istəyirəm. Orta məktəb bildiyiniz kimi Azərbaycanda attestat sistemi, Sovet ölkələrində olan sistem, yəni secondary school olaraq dünyanın hər yerində var. Ali məktəb sistemi isə, məsəl üçün, Sovet ölkələrində hələlik ali məktəb sistemi yoxdur və bəlkə də bəzi ölkələrdə var artıq. Amma Avropa, Amerika, Türkiyə kimi ölkələr artıq çoxdan ali məktəb sistemindən istifadə edirlər. Ali məktəb proqramı verirlər tələbələrə və ona görə bugün ali məktəb proqramı nədir, üstünlüyü nədir, orta məktəb proqramından fərqi nədir, bunları izah eləmək istəyirəm. Ali məktəb proqramı, orta məktəb proqramında bildiyiniz kimi, yəni bir çox fənlər var, çoxlu fənlərdən imtihan verirsiniz, ümumi fənlərin biliyinə sahib olursunuz, bu məcburi təsirdir, bütün tələbələrin bunu oxuması lazımdır. Ali məktəb isə yəni məcburi deyil, ali məktəbi oxuya da bilərsiniz, oxumaya da bilərsiniz, orta məktəbdən birbaşa başqa sahələrə keçə bilərsiniz və ya universitetdə daha uzun müddət oxuya bilərsiniz. Ali məktəb, orta məktəbdən əsas fərqi həmi fənlərin daha az olması. Məsələn, 3-4, maksimum 6 fən götürürsünüz, IB kimi proqramlar 6 fən təklif edir. Amma 3 fən götürdüyünüzdə həmin fənni daha dərindən öyrənirsiniz və daha professional öyrənirsiniz. Bu sizə nə verir? Bu sizə universitetə, çox güclü universitetlərə rahat qəbul imkanı təşkil edir. Bu sizə yaxşı universitetlərdən çox gözəl təqaüd alma imkanı verir. Bu sizə universitetdə çox rahat oxumanıza şərait yaradır. Bu sizə həmi mövzunun dərinliyini kömək edir. Eyni zamanda siz o ixtisası nə qədər bacarırsınız, nə qədər sevirsiniz, nə qədər marağınız var, bunu da görmüş olursunuz. Çünki yəni, bəzən tələbələrin çoxunda yəni, bu problem yaşanır. Universitetə keçdikdən sonra çox zaman orta məktəbdən universitetə keçdikləri üçün universitetə həmin fənni gözlədikləri kimi görmürlər. Yəni həmin fəndən ya bacarıqları az olur, ya maraqları az olur, ya mən həmin fənni tam başa düşdükdən sonra həmin fənnə keçmək istəmirlər, həmin fənni oxumaq istəmirlər, ya ixtisas dəyişikliyinə gedirlər, ya ümumiyyətlə formal olaraq oxuyub bitirirlər, amma həmin fənn üzrə işləmirlər. Yəni bu bir çox gələcəkdə kariyera baxımından bir çox problemlərə yol açır. Amma siz ali məktəb götürdüyünüzdə bunun yəni ilk probunu, ilk yəni testindən keçmiş olursunuz. Siz görürsünüz ki, iqtisadiyyat tam mənə görədir, iqtisadiyyatı mən sevdim, artıq mən bu iqtisadiyyatı oxuya bilərəm, makro iqtisadiyyat nədir, mikro iqtisadiyyat nədir, iqtisadi analizlər nə deməkdir. Yəni bu sizə artıq bu sahənin önəmli tərəflərini göstərir və siz universitetdə, sizi universitetdə gözləyən yəni, dərs proqramını aşılamanıza kömək edir və bu da təbii ki, sizə universitetdə rahat oxumağa, həm də güclü oxumağa kömək edir. Yəni, ali məktəbin bu cür gözəl üstünlükləri var. Bundan başqa siz universitetə gedən çox vaxt universitet sizin burada keçdiyiniz əsas fənləri əvəz edir. Yəni, misal üçün, riyaziyyat analiz 1, analiz 2 keçmişsinizsə, siz universitetə artıq bu fənləri keçmirsiniz, universitetə həmin fənlərdən azad edir. Bu da gözəl bir üstünlüyüdür. Təqaüd alma imkanınız olduğunda, müsahibə zamanı, istəyə zamanı çox gözəl fikirləriniz olur. Yəni, ixtisas olaraq, sahə olaraq, ideyalarınızı, fikirlərinizi çox dərindən ifadə edə bilirsiniz. Çünki həmin fənləri çox dərindən öyrənmişsiniz. Məsələn, tibb proqramına gedənlər üçün tibb sahələri, kimya, biologiya sahələrini dərindən öyrənmək çox-çox vacibdir. Çünki tələbələrin ən böyük problemləri universitetə getdikdən sonra tibb sahəsində çəkdiyi, oxumaqdan çəkdiyi çətinliklərdir və bir çox üstünlüklər var ki, siz ali məktəb proqramında, orta məktəbdən əlavə olaraq ali məktəb proqramında bunları keçirsiniz. O səbəbdən ali məktəb proqramı, bəli, 3 fəndir, dərindir, öz çərçivəsi var, amma onunla bərabər öz üstünlükləri də var, sizi bir növ universitetə hazırlaşdırır, sizi güclü universitetlərə hazırlaşdırır və sizi bu universitetlərdə yaxşı oxumanıza, təqaüd almanıza və bir çox əlavə üstünlüklərinə kömək edir. Siz beynəlxalq ali məktəb diplomu almaqla dünyanın istənilən ölkəsində çox rahat oxuma imkanı əldə edirsiniz. Sent High School'da ali məktəb sistemi olduğu üçün bu sistemdən istifadə eləmək, bu sistemdən yararlanmaq çox önəmlidir. Çünki siz bu sistemdə oxumaq üçün belə gəlib öncə
özünüzü sınayabilirsiniz. Yani burada okuyacağınız, okumayacağınız sadece sizin müəyyən dərs keçdikdən sonra, sizin bacarılarınız görüldükdən sonra siz burada nə qədər uğurlu ola bilərsiniz, onu görmüş olursunuz. Ona görə də okumayacağınıza qərar vermiş olursunuz. O səbəbdən Ali Məktəb proqramı sizin üçün ən azından sınamaq üçün çox önəmlidir. İstədiyiniz zaman ofislərinizə müraciət edib Ali Məktəb proqramı haqqında məlumat ala bilərsiniz. Bugünlük bu qədər. Çox sağ olun.